İran körfəzində yerləşən Qeşim adasının havalimanında rekord temperatur qeydə alınıb. News 24 AS mətbuat ajansına da xəbər verir ki, sözgedən ərazidə temperatur 81 dərəcə olub. Bu barədə İran Meteorologiya Mərkəzi məlumat paylaşıb. Bildirilir ki, yüksək temperatur nəticəsində həyat iflic olub. Çox sayda insanın halı pisləşib. İş yerləri və ictimai nəqliyyatın fəaliyyətində problemlər müşahidə edilib.